Lina Alisanat Suhanın 3 yaşı var, lakin o yeni doğulmuş körpə boydadır. O və anası 3 il əvvəl Taizdəki döyüşlərdən qaçaraq Ədən yaxınlığında yerləşən qeyri-rəsmi qaçqın düşərgəsinə gəlib. Əvvələ qusmağa başladı, sonra isə onun xəstəliyi kəskinləşdi. Nadiyə Əhməd Əli Beynəlxalq Xilas Etmə Komitəsində işləyir və Lina kimi uşaqlara kömək edir. Müharibə nəticəsində Lina bura ilk dəfə qəbul edildikdə onun işini mən qəbul etdim. Münaqişə səbəbi ilə o ciddi su çatışmazlığı yaşayıb. Ana və uşaq düzgün qidalanmayıb və onlar məcburi köçkün olduğu üçün bu hal davam edib. Yardım işçiləri də yoxsulluğun nəticələri ilə mübarizə etdiyini söyləyirlər. Çoxlu sadə qida çatışmazlığı halları aşkar etdik. Lakin biz uşağı sağlam qidalandırıb evə göndərdikdən sonra onun yenidən buraya ac gəlməsi məyus edici haldır. Buna səbəb ailələrin maddi vəziyyətinin pis olması və təmiz içməli suya çıxış imkanının olmamasıdır. Qaçqınların əksəriyyəti təmiz su, pul və yaxud ərzaqdan məhrumdur. Əbdülnəsir Nəsir düşərgədəki ərzaq mağazasına sahibdir. İnsanlar üçün onların yaşayışı baxımından qiymətlər indi çox bahadır. Biz mallara satırıq, lakin qiymətlərə nəzarət edə bilmirik. Qaçqınlar Ədənə yemək və yardım üçün gəlirlər. Ədənin Əl-Sədəqə xəstəxanası Yəmənin cənubundakı yeganə xəstəxanadır. Xəstəxananın kifayət qədər maliyyəsi, yedi resursları yoxdur və həkimlər deyirlər ki, qərb bölgəsindəki Hüdeydə liman şəhərinə hücumlar intensivləşdikcə vəziyyət daha da pisləşəcək. Xəstəxana xəstələri qəbul etməyə dayandırsa, bu pnevmoniya və ciddi qida çatışmazlığından əziyyət çəkən yaş yarımlıq Səva Məhəmməd kimi uşaqlar üçün ölüm demək ola bilər. Onun valideynləri Hüdeydədən qaçaraq Səbanı müalicə etmək üçün vaxtında buraya gəlib. Bizim uşaqlarımızı müalicə edə biləcəyimiz xəstəxanamız yoxdur. Biz çox əziyyət çəkdik. Məcburi köçkün olduq. Əvvəl Mokaya, daha sonra isə Ədənə getdik. Biz çox yorğunuq. Ümid edirik ki, hər şey bizim üçün daha yaxşı olacaq. Dünya Ərzaq Proqramının Ədəndəki nümayəndəsi Məhəmməd Əli dünya donorlarını Yəmənə üstünlük verməyə çağırır. I've been here 2.5 almost a half years. 2 il yarımdır ki buradayam. Vəziyyət yaxşılaşmaqdansa daha da pisləşir. Tələbatın artdığını görürsünüz. İnsanların ərzaq əldə etmək imkanı baxımından əhəmiyyətli rol oynayan Hüdeydə limanının bağlanması bu tələbatı yaradır. That has played a significant role in terms of access of food to the people that are required. ABŞ Senatı Vaşinqtonun müharibədə Səudi Ərəbistanına dəstəyini dayandırmasına səs verib. Və İsveçdə BMT-nin vasitəçiliyi ilə sülh danışıqlarında isə müvəqqəti atəşkəs əldə edilib. Bunlar milyonlarla yəmənlilərin aclıq həddinə gətirib çıxaran müharibəyə son qoymaq üçün atılan yeni addımlardır.